Kızıma neynəmişsən? Mən heç nə eləməmişim. Yalan demə. Sənin kim olduğunu bütün şəhər bildi. Bütün şəhər bildi. Sən bu qədər həddi varmışsan Nigar, hə? Ay, səni öldürmək istəyirdin sən. Özünə gəl, anar. Sən özünə gəl, Nigar. Xahiş edirəm, sakit ol. Ki sən qarışma. Mənim ölməyimə razısan, oğlum. Ölməyimə razısan! Ana, neyirsən sən? Qorxuram. Oğlum, hardadın? Ne edəmsən uşağa? Səni seçmişdi. Buna imkan verə bilməzdim. Əlvida xoşbəxtlik. Bugün saat 21:30-da ATV-də.